Şəhərimizin yollarında artıq tez-tez rast gələcəyiniz 2017-ci model ilinə aid SUV segmentli Jeep Renegade ilə tanış olun. Tamamda 4 litr mühərrik həcmi təşkil edən və 184 at gücünə sahib Renegade 9 pilləli avtomat sürətlər qutusu ilə təchiz olunub. Avtomobilin ölçülərinə gəldikdə uzunluğu 4236, eni 1805, hündürlüyü 1697, klirensi isə 210 mm təşkil edir. Avtomobilin salonuna daxil olduqda Jeep markasına yaraşan bir interyerlə qarşılaşırıq. Burada demək olar ki, əlinizin altında sizə lazım ola biləcək bütün komplektasiyalar mövcuddur. Belə ki, 5.3 düyümlü sensorlu monitor, USB giriş, kurs sabitliyi sistemi, ekstremal hallarda yağışlı havada əyləc yardım sistemi, transmissiya və asqının idarə sistemi, ön və arxa pərdə tipli hava yastıqları, yan təhlükəsizliyi hava yastıqları və panorama şüşəli lüp mövcuddur. Renegade 0-dan 100-ə kimi sürətlənməni 9.8 saniyə qət edir. Maksimum sürətlənməsi isə 180 km/saatdır.